arzulara çatmak için gerek acca pulun ola. Dert üstünden adlıyasan varın, mülkün, malın ola. Fəsil dönüb olsa qarda, donmayasan sazaqlarda, daş kəsəkdən uzaqlarda şər xatasız yolun ola. Dağa qul de, sənsə ağa, vaxt olmaya darıxmağa, pis gözləri çıxartmağa çınar boyda kolun ola. Gündə qaymaq bal da yesən, bəd nəzərə gəlməyəsən, ağrı nədir bilməyəsən, bükülməyən qolun ola. Vermə ömrü tez badasan, hər yaşını toy edəsən, yüzə doğru hey gedəsən, yeriməyə halın ola. Nə səyyaham, nə həkiməm, eşən, sözə bil təkiməm, anladım ki, tək heç kiməm, sağın ola, solun ola, arzulara çatmaq üçün gərək acca pulun ola. Dərd üstündən adlayasan, varın, mülkün, malın ola.